부자가와치리 개가치리 순사와치리 장설라는 선임씨 프레지던트 미실 홈 에이 나라 하나도 아니라 아멘 부자라가들 부자대인 아 이런 bugünlərim şəhərdən bura gələn zəbbarlarımızı bura gətirmək üçün avtobuslar təşkil olunub və buradan getməsi üçün avtobuslar təşkil edilir. Bütün bu göstərişləri verən şəhərimizin yeni icra başçısıdır. Hamımız onu alqışlayaq salavat ilə. Həm çandaq yox, biz salavatla edirik. Salavat! Əlləri qaldırın. Biz necə əxlaq ilə, necə gözəlliklə, necə gənciyə yaraşan, xalqımıza yaraşan, millətimizə yaraşan, imama yaraşan bir matəm keçiririk. Təkbir! Allahu Ekber! Allah! Bu qədər ilə! Allah! Allahu Ekber! Mən burdan sizlərin salamınızı, xeyr duanızı yetirərək deyirəm, ayağı şəhərimizə düşər olsun! Düşər olsun! Düşər olsun! Diqqət edin Qur'an-ı Kerimin məsələlərinə. Biz dəfələrlə demişik, Qur'an-ı Kerimi oxuyanda Qur'an özü deyir, bu hekayətlərə ibrət xarakteri nəzərlə baxın. Bunlar hamısı hadisələr ibrətlə dolu hadisələrdir. Qur'an nədən söhbət edir? Qur'an həmişə cəmiyyətin aktual olan mövzularına söhbət edir. Öz zamanında aktual olan mövzu nə idi? Diri-diri qülşarlarını dəfn edirdilər. Qur'an ora toxundu. Bəyi zəmbin qutilət. Hansı günaha görə bu qız uşaqlarını öldürür? Hansı günaha görə? Bilmirəm, qız öldürən var cəmiyyətimizdə. Qız dəfn edən var. O cür nə yoxdur ki, başqa cür. Yəni, Qur'an nə öyrədir bizə? Yəni, cəmiyyətin aktual olan mənfi işlərinə fikir bildirməlisən. Narahat olmalısan. Əgər o vaxtı qız uşaqların diri-diri dəfn edirlərsə, bugünlərin bizim alimlərimizi, ziyalılarımızı, inancılarımızı həmin o işıqlı qəbirsanlığa salırlar, türmələrə. Bi əyyi zəmbin hobisu, hansı günaha görə bunları həbsə atmışsan? Günlərin bu danışılmalıdır. Bugün aktual mövzusu hicab qadağasıdır, hicab məhbuslarıdır və digər müsəlman qardaşlarımız ki, haqların tələb edirlər İsmaildə olsun, Binədə olsun və digər yerlərdə olsun, Quba hadisələr olsun, həbslərdədirlər hal-hazırda bugünlərin. Qur'an bunu bizə öyrədir, bu məsələlər müzakirə mövzusu olmalıdır, tənqid olunmalıdır. Qur'an nağıl kitabı deyil ki, hidayət kitabıdır. Qur'an bunları bizə nəql edir, yəni öz cəmiyyətimizdə aktual olan problemlərə bicanə yanaşmayın. Seyirci qismində qalmayın, hər kim bilsin. Əgər bu məsələlərdə seyirci qismində qalacaqsa, həmin o adamlar ki, bu zülmü eləyirlər, onlarla şərikdirlər, bunu bilsinlər. Qur'an-ı Kerimin məsələlərinə. Biz dəfələrlə demişik, Qur'an-ı Kerimi oxuyanda Qur'an özü deyir, bu hekayətlərə ibrət xarakteri nəzərlə baxın. Bunlar hamısı hadisələr ibrətlə dolu hadisələrdir. Qur'an nədən söhbət edir? Qur'an həmişə cəmiyyətin aktual olan mövzularına söhbət edir. Öz zamanında aktual olan mövzu nə idi? Diri-diri qülşarlarını dəfn edirdilər. Qur'an ora toxundu. Bəyi zəmbin qutilət. Hansı günaha görə bu qız uşaqlarını öldürür? Hansı günaha görə? Bugünlərim qız öldürən var cəmiyyətimizdə. Qız dəfn edən var. O cür nə yoxdur ki, başqa cür. Yəni, Qur'an nə öyrədir bizə? Yəni, cəmiyyətin aktual olan mənfi işlərinə fikir bildirməlisən. Narahat olmalısan. Əgər o vaxtı qız uşaqların diri-diri dəfn edirlərsə, bugünlərim bizim alimlərimizi, ziyalılarımızı, inancılarımızı həmin o işıqlı qəbirsanlığa salırlar, türmələrə. Bi əyyi zəmbin hobisu, hansı günaha görə bunları həbsə atmışsan? Günlərin bu danışılmalıdır.
Düyün nəqbal mövzusu hicab qadağasıdır, hicab məhbuslarıdır və digər müsəlman qardaşlarımız ki, haqların tələb ediblər İsmaili'də olsun, Binədə olsun və digər yerlərdə olsun, Quba hadisələr olsun, həbslərdədirlər hal-hazırda, düyünlərin Qur'an bunu bizə öyrədir, bu məsələlər müzakirə mövzusu olmalıdır, tənqid olunmalıdır. Qur'an nağıl kitabı deyil ki, hidayət kitabıdır. Qur'an bunları bizə nəql edir, yəni öz cəmiyyətimizdə aktual olan problemlərə bicanə yanaşmayın, seyirci qismində qalmayın, hər kim bilsin. Əgər bu məsələlərdə seyirci qismində qalacaqsa, həmin o adamlar ki, bu zülmü eləyirlər, onlarla şərikdirlər, bunu bilsinlər.